Assalomu alaykum aziz qarindoshlar, mushohtalar xayrlik bo'lsin. Biz bugun 2020-yillik Istanbul universiteti yo'sin tamg'a tizimimiz, biz buni tafsilli ko'rib chiqamiz. Oldi bilan mazkur videoning ostidagi Sutuq Buxoroxon ilm va madaniyat vaqfisini ulamsoq kirib, ma shaklda chiqadi. Chiqqan vaqtda bu yerda yo's degan nima? Shunaqa munosabatli savol-javoblar nihoyatda tafsilli tayyorlangan. Shu bo'yicha o'qib, munosabatlik ulamolarimiz bor bu yerda bevosita ichib nima qilsanglar bo'ldi. Hamda birinchi bo'lib yo'z degan nima? Yo'z deganimiz yabancı uyruqli o'rganish sinovi. Bu shaklda qanday tafsilotni o'qib olsanglar bo'ldi. Bu imtihon qanday kimlar qatnasha oladi, qanday tizimimiz, imtihon vaqti, imtihonniki savol xarakterlari, imtihonniki tizim tush haqqi, ya'ni kirish haqqi demakchi, shu shakldagi butun tafsilotlar bu yerda bor, tafsili o'qib chiqib qilsanglar bo'ldi. Endi biz unda bo'lsa darhol birinchisida Istanbul universiteti nihoyat mashhur bo'lgan va natijasi ko'p tarafli maktablarda natijasi ko'p maktablar inoatli bo'lgan hamda kasbi ko'prak bir maktab. Shu sababdan ko'pincha o'quvchilar, ko'pincha qarindoshlarimiz shu Istanbul universitetiga imtihon berishni tanlaydi. Shunlashqa birinchi bo'libmi biz mushu darsni ishlashni loyiq ko'rdik. Unda bo'lsa mushada qarsanglar imtihon maydonlari, tizimlash vaqti, imtihon vaqti, imtihon natijasi e'lon qilish vaqti hammasi tafsili bor. Buni ko'ra qilmadik. Turkiyadan imtihon qilganlarning imtihon qatnash haqqi. Hamda mavjud tizim tafsili uchurig'a kontrol bispirib olsanglar ayrim bir batta ichildi. Shuni ochgandan keyin qaraydigan bo'lsam, bu yerda adoy ishlamlari takvimimiz tafsili bor. Endi agar mushu jarayonni yana turkcha bilmay qolib qolsanglar, mavsum 10 kun bo'lsin desak, bu yerdan translate to uyg'ur degan bo'lsanglar, uyg'urcha tafsili tarjima qilib turdi mana avtomatik. Agar bu yerda uyg'urcha ko'rinmay qolib qolsa, men ustidagi options kirib, bu yerdan change language deganni bosgandan keyin, aslida bu yerga qarasanglar, u deganga qarasanglar mana uyg'ur deb. Buni bilsak, tani bilsanglar uyg'urcha holatda tarjima qildi. Bu yerdan mana imtihon jadvali hammasini tafsili uyg'urcha holatda ko'ra olasizlar. Endi agar mana xat nusxalari mana o'xshash chiroyli chiqmay qolib qolsa, YouTube kirib kompyuterda turmishib izlab ochgandan keyin mana bu turbiketlardagi xatlarni chiroyliqlashtiringlar degan mushu darsni ichib tafsili mashg'ulot qilish orqali mushunga o'xshash mushunga o'xshash xatlarni chiroyli shaklda tarjima qilgan vaqtda chiroyli shaklda ko'rinadigan qila olasizlar. Unda bo'lsa biz buni asl qaytaraylik. Bilmas qandayki asl qaytadi. Unda bo'lsa biz birinchi bo'lib adoy ishlamlarini kiraylik. Mana bosqandan keyin mana shaklda bir o'rin chiqdi. Bir qatim tizim tip olgan bo'lsanglar, ya'ni mushu imtihonga bir qatim tizim bilib, ikkinchi qatimda o'zlaringizga bir ayrim betaga kirish uchun bevosita email adres va shifrni, ashulib sizlarga aytib bergan shifrni kirgizish orqali nima qilsanglar kirsanglar bo'ldi, mana ko'kni biz. Hamda biz tunchi qatimda kirganligimiz uchun yoki tunchi qatimda tizim tug'alganligimiz uchun asl qarsanglar boshqur ashamalar uchun tiklaymiz debdi. Ya'ni tizim tish qadam bosqichlar uchun bu yerni bilsan debdi. Biz yana turish bilmasak, mana bosqandan keyin bu yerda mana bu yerdan to'liq tarjima qilinmayapti. Bevosita o'zini o'qib turibdi. Biz buni asl qaytaraylik. Bu yana yana kontrol bispir bossak qarsanglar mana tafsili mana genel belgilar, boshqa qo'shinlari, boshqa ishlamlari, boshqa ujudlari top qo'yim hammasi tafsili mana. Hamda biz bu yerda yana bilib olganimiz qaranglar. 2020 yil 11-nji sana, ya'ni 4-yanvar 11-nji kuni Turkiya soati soat 3 da imtihon vaqti. Bu anonimdan miyadagi adres abiyam qibiz Sutuq Buxoroxon ilm va madaniyat vaqfining to'rbiksidan chiqqan adres shu. Agar yana turkcha bilmasanglar, o'qiy olmay qolsanglar, yana menga bossanglar, bevosita tarjima qildi qarsanglar, men masalan 11 aprel 2020 shanba kuni Turkiya vaqt 15 da ado qiladi deb biz butun yana imtihonga kirsizlar bu shaklda. Iltimos talabini asoq
çıxarış anlamına həmiz təfsili babdır. Yəni, kim kimlə imtihan bir əliydi demək ki, bu yada çetəl puxraları. Yəni, əslə qaytursaq, əslə qaytura ilə bunu. Yabancı uyruqlu olanların dəbdir. Yəni, təfsili. Yəni, o qoçanlı buldu, uyğur qoçanlımı hər halda toğır tərcüm qıludu və üzanla biləliyizlə. Iltimas qılıç tərtibi. Mən qaranayım da, birinci muyum boğanı olan kəlluq. Adaylar başvuru süresi içində müştəbəkət kirib, aday işləmləri hesabına girərək sınav başvuru formunu çevirim üçün, yəni online, yəni müştəbəkətlə özü tuturub, diqqət bilən doldurub, aday numaraları çevirim üçün alınmalıdır. Yəni, aday numarını, mabək mühüm, müştəbəkətlə müştəbəkətlə arqılıq, yəni müştəbəkətlə arqılıq alısa deydi. Bu birinci mühüm basqoç. Qaralım, yəni mühüm boğun bir məzmun. Müş imtihan kürgücü, yəni müş imtihan qatnaşıqcı. Müş uçurulan toşturuş cəriyanıdır ki, xatalıqlarının həmmisi özü məsul dəbdir. Mənim, yəni məzir deyənimdə tərcüm, toğır tərcüm qıbdır. Cədvəlinin kimlik uçurulur qısqartılmaq durub kandidatının, yəni imtihan qatnaşıqcının pasport salayət uçurulurunu özgərtmək kürgücü gərək dəbdir. Kandidat, yəni imtihan tısınatıqcı, cədvəldə tələb qılınqan elektronlu xat çoxum kandidatıq təvə. Yəni, demək ki, bu qanı işlətkən e-posta çoxum imtihan kirgücünün özü təvə buluş gərək və hər bir imtihan kirgücü pəqət bir ləmil xat işləş gərək, demək ki. Müşü xat sandıq olan, yəni başqalağa tısınışı bombay, demək ki. Onu deyin ki, müşü tızım ticəriyyəni işlətkən xat sandıqı İşlətkici ismi sübdədə qollanıldı dəbdi, yəni ABMQ müşü adresi müşəvə işlətkən ilxə tanlarını kürgüsü arqalıq işlətislə. Qanalı kandidat numarı, yəni imtiham kiriş numarı, yəni ABMQ aday numarası deyini müşü xət sandıqı kürdü və şu xət sandıq arqalıq tapşırı salam buldu. Anlıqən Məyədi görüsləgəndək, şu aday nümrəni pəqət bir qətəm şəkil buldu demək ki, şuna kandidat nümrə, yəni şu aday nümrəni yüttür etmək saqlışanlı kərək demək ki, qağınlı biz yenə əslə qaytırıb gözək buldu. Ondan sonra bizim şu qağın təpsilatını, bahalarını, nənədə, bulaqlıqını, yəni uyğur çıxsaq, məyədi bir mühüm boğan oran qarsanla, sınav ücreti ödəmisi sırasında, Aday numaranızı banka dekontunuza açıqlama qısmına yazmayı unutmayınız dəbdə. Müşü demək ki, oğanı, müş imtiham qaqtapşır cəriyanı da banka qəbərib, yəni Halk Bankısı dedi, yəni Beyazıt Şübəsi. Baş Beyazıt Şübəsidir ki, Halk Bankısı qəçirib, müş imtiham qaqtapşır cəriyanı da aday numaranızı zəhət qısmığa, yəni pul tapşırıq üçünün ki, zəhət qısmığa Yüzüb qoyuşu unutmaqla dəbdir. Aday nümrünün qanay ilişimiz gərək deyəndə, abay sözləb ötkünümüzdək. Məyədini yenədən tısınış arqılıq ilxət ki kildi, şu ilxət nümrü arqılıq. Yəni ilxət kəgən aday nümrüsü arqılıq pul tapışırıb bu şəkildə zəhət qısmığa əskərtib qoysanla buldu. Ondan sonra şu adreslərinimi şu videonu asıq qoyub qoymaq əşəri meyvəsdə bir insanla buldu. Ondan sonra biz şu köknü basaydı register deyəndə. Başqan Müyəgə rəsim. Həm də əgər bunu biləmə qıb qasanla, mağazı ınqın üçün isəyib, mağaz şəkildə bilib asanla buldu uyğur cəhətdə. Həm də mağın oxşuş bəzi əriblər Slaviyan yazıqda çıxıb qalan bursa, yəni əslə qaytırıb, soyad dəbdəni familə. Həm də müyədə mühüm boğan bir orun isim və familə. Həm də əgər pasport anla bolsa, pasport anla boyunca, əgər ixamət anla bolsa, ixamət anla boyunca kirgüs anla buldu. Həm də bunda deyişimizdik səbəb, pasportda məsələn, isim, familə boğun bolsa, ixamətdə familə isim, yəni maa şəkil almış bir kəp qaldırməsmi? Şunlaşıqa bunu əskər tutuq, şu şəkildə toşdurus anla buldu. Bütün isimlər çoxum çoğarıb buluş gərək, yəni ixamət anlar boyunca.
Ya da baba adı depti yani dadanlarının ismini. Yani şu ikamette kayıt şekilde izlenen olsa yani ikamet dizimiz yerine de baba adı, anne adı de çıkıyordu. Aşağı yani bu içe tuluk yazışanlardı. Talep kılınız böyle. Müyadaki bütün mesela bir hatalık ya ki bir mesele bu kalsa bütün mesuliyet üzerine geç onun aşkına ait dikkat bilen tepsili estağdırlık alıptı. Töştürüş ona gerek. Töştür boğandın kimi kaydedin bir teşhir uçanlarını talep kalmaz. Mavu Tuğulgan orna diye pasport tikerek Şincan'a bezimize. Hem de Mayad Eskar Tamir orun doğum yeri diyenge biz azı Şincan'a bezdik. Sila Kayseri'de tuğulanmasan ya ki kimlik anladı ya ki pasport anladı ne de biz lanmasa şu bölge izişanla gerek. Ben onun için yani bununki erkek kadın ikilikini bir de eskertemez erkek engel durumu yani meyip mi demek ki yok değilmiş. Uyur denge. Karısanlı Çin Chinese Çünkü uyruk yok yani koştu ödül boşanla o bütçe bombası yok değilmiş yani mavi kart degenin mi yok değilmiş uyruk degenmiş şu biz şu bütçe döş tuttuk yani de mavi kart degenge yeşil kartı yok dedi yok hani ki anne uyruğu degenge mi yine yine Chinese degenin Chinese Sınav merkezi yani nereden tam bir Allah'ımız bir yerde tallayımız mesela İstanbul İstanbul hep tallayımız İstanbul yani nereden tam da mektubu sanılır şu an tallı sanılır buldu sınav yani imtihan tılığa kayıslığın tallı sanılır buldum yani Türkçe talladım belgen o karısanlı aslında sisteme pasport yükleyen adaylar belge numarası olarak pasport numarasını girecektir. Sistem ülke kimliği yükleyen adaylar belge numarasını ülke kimlik numarası olarak. Dedim ya da biz Maya'ya ne mi yükleyen basak pasport ya ki kimlik ya şu ülkenin ki devletin kimlik kaysa yollan basak şu boyunca şunun numara yazdıkken biz pasportunun kendi yazılığımız için pasportunu Maya'ya belge numarayı alıp da kırıyoruz. Ben kırgız bulduk. Hem de MİAG'e adresini kırgızımıza. Yani özümüzdeki turalı adresini kırgızımız. Bu şekilde kırgızdık. İstanbul. Devletke. Türkiye MYK telefon numarını görüyorsunuz. Hem de MYK ülke adı MYK ülke adı değil mi yine? Bu mektep nerede bası şu an yazımız? Çin. Hem de bu mektepten Yani bu tulkotun puttugen mi ya ki devam kulatkan mı diyende veya da puttugen de tutalayımız. Bunun dünkü lise diplomasını yükleyimiz. Amal bosa tercihimizle birlikte koşup esli lisanla tekim yakışı. Şuna kıl mavi toşturduğun hem meyane toştur olduk. Hem de birinci olup resimini çıkarmış. Hem de bir karsanla birincisi de fotoğrafınızı seçtikten sonra kırpma işleminizi yapabilirsiniz hep de. Hani resimini tutalayımız. Meyane besi hep tutalayımız. Aslı da Resimnin formatı fakat JPG ve PNG aleti buluş gerekken şu an aşka bunun oraya kalkı kaysla. Bunu baskan dinleyen bir adın resim tallayımız. Dosya yüklediğini tallayıp oranın resim tallayımıza. Yani hem de miyadın biz resimden alette kesip tamamlayımız tamamladık. Ve karşısına miyada resim çıktı. Hem de MİAG'e ikincisi karşısında pasport ya ki şu yani ki kimlikini çizmiş.
Bunu bilsəyib, yəni oxşar şəkildə pasportun arasını çıxadıq. Sonra tamamladıq. Sonradan resimlərini çıxırıp olduq. Həm də həmmə yəni bir təkşir ütümüzə, başdan axırı bir təkşir ütümüz. Simdən tatıb həmməni toluq təkşir ütümüz. Ma ilxat alama qapqasanla başbət kirib qarısanla astıda mənə Windows kompüterə münasibətli qullanışan biliblər deyəndik ki, özü astanla birincisi də Google'dan xət sandığı qaldı basqılış təhsilki bə. Bunu mu, bu şu adresin ki, bu şu videonu asıl qoqqımdan bir şeyden görüb, iltimas qilib, iltimas qa adresin ki, mayaga şu şekilde kırgızıb tamam zanla buldu. Hem de hemen biz resimlerini yükləb bulduq, münasibətlik uçurlarını kırgız bulduq, hemen doğru qıp bulduq. Buna denkken biz mühərik doğru bəlgisin qoşulub tamamlayımız. Yəni, axırlaşdırımıza. Biraz tutsanla resimlə yüklənib, əməyədə doğru xatalıq əməsi çıxdı. Əmdə qarısanla bütün uçurlarını İstanbul Üniversitesi üçün məktəb tərəb qubulu xalıq ənədəbdi həm biz Kırgızgan xət sandıqıqa aday nümrəsini övətkərləkinə qədə uçur övətibdi. Biz bir vəstə aday gerişkinə basımız. Əmdə qarayla basanla EU100 hesabınız aktiv edilmişdir. Yəni İstanbul Üniversitesi'deki xət sandığı aktivlandı deyibdi. Yəni birincisi basqandıkken qarsanlar aday kullanıcı adı, şifre, aday nömrəsi həmiz təfsili yazıbdı. Biz müş arqılıq kirsək buldu. Məsələn, xət sandığı köpəytdik. Məyək kirdik. Bunun ikən aşıla bəgən şifrini köpəytdik, yəni kirdik. Həmdə biz loginə bassaq. Mənə bir vasitə. Mənə şəkildə çıxdı. Üzənlərinin ki, ayrım adı, tiket orbikti çıxdı. Həmdə imtihamı az qalan vaxtda imtihamı kırış qarğızılma müşərdini çıxır ola ola islə. Mənə sizə qarsanla ödəmə işləmləri deyən qarsanla mənə EFT ilə ödə, kredi kartı ilə ödəmə edəb. Mənə işqital seçənək, yəni işqital tallaş var bu şəkildə. Pul tül sağlam buldu və yəlki bir vasitə verib əskərdik bütkünümüzdək Halk Bankısının ki beyaz şubesidir ki yaxşı orundun tül sağlamı buludu. Axırda imtihan qatını şarkını biz belgelengen bankağa verib yəni Halk Bankısı beyaz şubesi verib tölügəllikimiz üçün biz özümüzün sistemi çıxıb şu tölügəllik ispatını, tölügəllik dekont qayğızını biz sistemimiz yüklüşümüz gerekken Şu anlaşqa bunu mu görsüb ötək, şu şəkildə paylan sağlam buldu. Mavi ulanmağa emailimiz kəlgən isim və şifr arqılıq kirsək buldu. Yəni kəlgən emailin özü dizim dişəri yəni şətkən email şu. Şu şəkildə kirib qısaq buldu. Körvatqan anladık bu şəkildə çıqqan vaxtda. Bu ödəmə işləmləri deyən ki kirib. Kirgən deyim ki, qarsanla EFT ilə ödəmə və kredi kartı ilə ödəmə edəb bax. Mayadaki kredi kart ile ödeme degenini besip şu arkalık mı kart arkalık pul tölü sanlanma buldu. Yani biraz ilgir sözlü günümdek biz belgelengen bankaya verip tölü gelikimiz için onun kaygızını yani ispatını müşünanga yükleyemez. Şu anlaşıqa mavi köklü. Yani EFT ile ödeme degenini besip astıdan dekont yükleyin degen bir yava. Bunu baskan deyinkiyen. Bu ya da dosya yüklediğini baskan deyinkiyen şu dekontu tallab tamam diyorsak buludu. Şimdən tallandı, MYG münasibətlik numar, dekont numarı və dollar tölgən bəsaq dollar, lira tölgən bəsaq lira şəkildə qısaq oldu. Biz lira tölgəlikimiz üçün liranı talladıq. Və yədik ki, dekont numarını çıxıcıb, axırını tamamlı versək budur da. Qarısanla üstüdə mənə dekont no deyənmiş üçün baş numarını oxşa şəkildə kırgızgan deyinkən axırını tamamlı versək budur. Şimdə astığa pulunu tapşıqallıq tarixini yazımız. Biz bugün tapşırıqımız üçün mənə 2020-ci ilin 3-cü ayının 6-cı günü şunumdan axırdan mavi on tərəf yeşilini basqandan kən qeyd etməyə basaq axırlaşıdı. Şunumdan tizimtiş nəhayət müvəqqətlik axırlaşqan oldu. Qalğan təfsilatla, qalğan məktəbdən alan təfsilatlarımı bu şəkildə Sutuq Boğraxan İlim və Mədəniyyət Vaxfısından toru bəkdə də bu boyunca tizimtiş basanlar buldu.
vaqtimizning yetishiga asosan balkim ikkinchi universitetlarningki yoki boshqa universitetlarningki tizim tuzish usullarini bu shaklda so'zlashimiz mumkin. Undan so'ng bugungi darsimiz mushakchi bo'lsin. Yaxim ko'p qarindoshlarni foydalanish uchun darslarimizni o'zaro tavsiya qilib qo'yishni, texim yaxshi bo'lgan darslarni ishlayishimiz uchun qonunimizga ergashib birga darslarimizga bosh barmoq besh orqali yoqtirishni unutmagaysizlar. Allohga emanat.